Tülkü ve Devenin Nağılı. Bir tülkü geceler hinə girib kəndin toyuq xoruzunu yirdi. Kənd əhli bu tülkünün əlindən təngə gəlmişdi. Nə qədər çalışırdılar, onu tuta bilmirdilər. Bir gün həmin kəndin dəvələrindən biri oxlaya-oxlaya kənddən uzaqlaşır. Doyduqdan sonra dincəlmək üçün bir baş tülkünün yuvasının ağzında uzanır. Özü bilmədən elə uzanır ki, quyruğu yuvanın ağzına düşür. Tülkü dəvəni görüb çox sevinir, öz-özünə düşünür. Bu ovu mənə bəxtim gətirib, quyruğumdan tutub bu dəvəni yuvama çəkərəm, sonra da düz bir ay ləzzətlə yiyərəm. Bu fikirlə tülkü dəvənin quyruğunu öz quyruğuna möhkəm bağladı. Sonra bütün gücü ilə dəvəni yuvasına çəkməyə başladı. Dəvə quyruğunda bir şeyin tərpəndiyini görüb ayağa qalxdı. Tülkü onun quyruğundan sallana qaldı. Qorxusundan dəvəni dişləməyə, cırmaqlamağa başladı. Dəvə götürüldü, qaça-qaça bir baş kəndə gəldi. Kənd əhli və itlər tülkünü dəvənin quyruğunda görüb onu tutdular. Hiləgər tülkü belə ələ keçdi.